Salam əziz izləyicilər, bu gün 18 oktyabr, hər kəsin, bütün Azərbaycanlıların müstəqillik bayramını təbrik edirəm. İnşallah torpaqlarımızı da azad edərik. Bu gün həmçinin güvən nəşriyyatın sınav bir imtihanı keçirilmişdi blok fənlər üzrə. Mən də indi sizə 11-ci sinif 3-cü qrupdan tarix fənninin suallarını izah edəcəm. Başlayaq 31-ci sualdan. Azərbaycanda feodal münasibətləri aid xüsusiyyətlərdəndir. Kəndlilər feodallardan şəxsən asılı deyildilər, doğrudur. Şərti torpaq sahibliyi mövcud idi, bu da doğrudur. Təhkimli kəndlilər feodalların şəxsi təsərrüfatında çalışırdı. Azərbaycanda təhkimli kəndlilər olmayıbdır, bayaq qeyd etdik. Vergilər əsasən pul formasında xeyir, məhsulla ödənilirdi. Doğru cavab 1-2 A bəndi olacaq. Düzgün olmayan mülahizəni müəyyən edin. Eneolit dövründə tox əkinçiliyi daha da inkişaf etdi, doğrudur. Qəbilə icmasının mövcud olduğu dövr Ana xaqanlığı dövrü adlanır, doğrudur. Son Tunç dövründə əkinçinin maldarlıqdan ayrıldı, yanlışdır. Çünki əkinçinin maldarlıqdan ayrılması erkən Tunç dövrünə aiddir, birinci istimai əmək bölgüsü. 33-cü sual. Məntiqə ardıcılığı tamamlayın. Demosla aristokratlar arasında mübarizənin kəskinləşməsi, drakon qanunlarının tərtib edilməsi. Periklin strategiliyi dövründə xeyir, onun dövrünə düşüb. O dövr, yəni məntiq ardıcılıq uyğun gəlmir burada. Demosa xalq tribunu seçmək hüququnun verilməsi, xalq tribunu Romada olubdur. Xalq üsyanlarının genişlənməsi, burada məntiqə ardıcılıq solun islahatlarının keçirilməsi olacaq. Çünki xalq üsyanlarından deyir, qorxaraq aristokratlar başda solun olmaqla islahat keçirdilər. Yəni, xalq üsyanları hələ baş vermədi. Sadəcə üsyandan qorxu, demosun üsyan qaldıracağını qorxulurlar, qaldıracağından. Ona görə də solun islahat keçirdi. Doğru cavab D bəndi olacaq. Likurqda, o da Spartaya aiddir. Burada söhbət Afinadan gedirdim. 34-cü sual. Uyğunluğu müəyyən edin. Həsənlik Qızıl Camı, Çerifdo abidəsi, Böyük Dəhnə kəndində Daş kitabı. Yunan əsatir qəhrəmanı Herakla stajişlə bağlıdır. Bu olacaq Çerifdoya, Çerifdo abidəsinə 2-yə A olacaq. Mannalıların dini görüşləri ilə bağlıdır. Bu, Həsənli Qızıl Camında olan mannalıların staj etdikləri tanrıların təsvirləri verilmişdir Həsənli Qızıl Camında. 1-ə B, 2-yə A, 3-ə də C olacaq. Böyük Dəhnə kəndində Yunan yazısı aşkarlanmışdı. Doğru cavab olacaq. S bəndi. 'Ərəb qoşunlarının məğlubiyyəti ilə başa çatmışdı. Vacruz döyüşü 642. Ərəblər qalib gəlibdi. Bələncər döyüşü 643-53-cü illərdə məğlub olmuşdu. Doğru cavab belə S bəndi olacaq. Qalanlarında qalib gəliblər. 36-cı sual. Qədim Misirdə Ptolomeylər sülaləsinin hakimiyyəti başa çatdı. Misirdə Ptolomeylər sülaləsi eradan əvvəl 323-dən başlayır. İskəndərin ölümündən sonra başa çatıbdır. Eradan əvvəl 30-cu ildə Misir Romanın əyalətinə çevrilməsi ilə doğru cavab A bəndi olacaq. Qədim Afinanın eradan əvvəl 6-cı əsr və Qədim Romanın eradan əvvəl 4-cü əsr tarixi üçün oxşar cəhət. Burada quldarlıq vətəndaşların qula çevrilməsinin qadağan edilməsi olacaq. Çünki 594-cü ildə Solon islahatları ilə Afinada, 4-cü əsrdə də Romada borca görə qul edilmə qadağan edilmişdir. Yəni yerli sakinlərin, vətəndaşların. 38-ci sual 1847-ci il və 1870-ci il kənd əsasnamələri üçün oxşar cəhət. Ümumiyyətlə, əziz dinləyicilər, yadınızda saxlayın ki, 19-cu əsr və 20-ci əsrin əvvəllərində keçirilən kəndli islahatların, demək olar ki, hamısı, əksəriyyəti sahibkar kəndlərinə aid olubdur. Yalnız 1900-cü il qanunu və 1903-cü il əsasnaməsi dövlət kəndlilərinə aid olubdur. Deməli, burada da doğru cavab olacaq
deyibəndi, dövlət kəndlərinə şamil edilmirdi. Sahibkar kəndlərinə aid idi. Otuz-doqquzuncu sual. Ərəb xilafətinin Azərbaycandakı köçürmə siyasətinə aid deyil. Məqsədlərdən biri şimal sərhədlərinin mühafizəsini yaxşılaşdırmaq doğrudur. Hamısını oxumayım, çünki hamısı aiddir birindən başqa. Bu da asandır bu sual. Köçürülən əhali əsasən yerlilərlə dil cəhətdən qohum olan türk etnosları idi. Yanlışdır, çünki ərəbləri köçürüblər özlərinin, öz millətlərindən olanları. Təbii ki, onlar da ərəblər də türk etnosları deyil. Doğru cavab Y-bənd olacaq. 40-cı sual. 3-cü əsrdə Çinin xırda dövlətlərə parçalanmasına səbəb oldu. 3-cü əsrdə Xan sülaləsinin hakimiyyətinin başa çatması. Bu da asan sual kimi götürə bilərik. B-bəndi. 41-ci sual. Euler-Wien diaqramını tamamlayın. Atropatena Albaniya. Roma qoşunlarının hücumuna məruz qalmışdı hər ikisi. Atropatena, Lukul və Pompeyin, sonra Antonin yürüşlərinə məruz qalıb eradan əvvəl 1-ci əsrdə. Albaniyada həmsinin Pompeyin və Kanidinin yürüşlərinə məruz qalıb 2-yə düşəcək. A. Maqniziya döyüşündən sonra müstəqilliyini bərpa etdi Atropatena. Roma ilə dostluq münasibətləri 3-cü əsrə qədər davam etmişdi. Albaniya olacaq. 1-ci əsrdə Parfiya tərəfindən dövlətçiliyinə son qoyuldu. Bizim İran 20-ci ilində Atropatena. 5-ci əsrə qədər paytaxtı qəbul olmuşdu Albaniya. Deməli, 1-ə Atropatenaya aid olanlar olacaq. B, D, buradan da cavab çıxır. 2-yə A, 3-ə S, Y. Doğru cavab D bəndi olacaq. Manna dövlətinin idarəçilik qaydalarına aiddir. Eradan əvvəl 8-ci əsrdə hakimiyyət irsən keçməyə başlamışdı, doğrudur. Dövlət mərkəzləşdirilmiş qaydada idarə olunurdu, bu da doğrudur. Cavab A bəndi olacaq. Hökümdar Aqsaqqallar Şurası tərəfindən təyin olunmurdu. Aqsaqqallar Şurası məşvərətçi orqanı idi. Vilayətləri əhali tərəfindən seçilən deyil, hökümdar tərəfindən təyin edilən canişinlər idarə edirdi. Doğru cavab yenə də dediyimiz kimi A bəndi oldu. 1-ci tutmos, 3-cü tutmos verilibdir. 2-ci Ramzesə aid olanı seçməliyik. Finikiya və Suriyanın cənubunu yenidən Misirə birləşdirmişdi. Doğru olacaq. Hetlərlə mübarizə nəticəsində hətta ilk beynəlxalq müqavilə də hesab olunur. Hetlərlə bağlanmış müqavilə eradan əvvəl 13-cü əsrdə. Doğru cavab Y bənd olacaq. 44-cü sual. 19-cu əsrin 2-ci yarısında Azərbaycanda neft sənayesinin inkişafının əsas səbəblərindən deyil. Deməli, burada bu da faktoloji sualdır. Yəni, faktları bilsəniz, rahatlıqla tapa bilərsiniz ki, rəhtar vergisinin ləğv edilməsi 1836-cı ildir. 19-cu əsrin 2-ci yarısına aid deyil, 1-ci yarısına aiddir. Rəhtar vergisi də daxili gömrük rüsumları idi ki, onun ləğvi də ticarətin inkişafına təkan vermişdi. Doğru cavab burada Y bəndi olacaq. Eradan əvvəl 6-cı əsrdə süquta uğramış dövlətlər. Manna dövləti eradan əvvəl 590, Midiya dövləti eradan əvvəl 550, Assuriya eradan əvvəl 605, Atropatena bizim İran 20-ci ilində, İskit padşahlığı da Manna ilə eyni vaxtda. Deməli, doğru cavab olacaq 1-2-5 Y bəndi. Eradan əvvəl 58-ci ildə və eramızın 48-ci ilində baş vermişdir. Böyük Hun dövlətinin parçalanması, bəli, cavab bu olacaq. Hun dövlət deməli, cavab C bəndi olacaq.
47. sual. Şərqi Roma İmperiyasının paytaxtını müəyyən edin. Şərqi Roma İmperiyası Bizans sonradan adlanıbdır. Deməli, bu imperiyanın da paytaxtı İstanbul, o vaxtca Konstantinopol olubdu. Cavab 4 olacaq. 3 Siciliyaya düşür, 1 Fransa ərazisinə, 2 İspanya ərazisinə düşür, 5 də Qərbi Roma İmperiyasının paytaxtı Roma şəhərinə düşür. Sparta dövlətinə aid deyil. Sparta dövləti Cənubi Yunanıstanda yerləşirdi. Doğrudur. Dori tayfaları tərəfindən əsası qoyulmuşdu. Doğrudur. Yunan şəhər dövlətləri arasındakı müharibədə qələbə qazanmışdı. Doğrudur. 431-404-cü illərdə eradan əvvəl Afinaya qalib gəlmişdi. Ağsaqqallardan ibarət şura ali hakimiyyət orqanı idi. Doğrudur. Yunanıstanı vahid dövlət şəklində birləşdirməmişdi. Y bəndi olacaq. Doğru cavabımız burada birləşdirmişdi qeyd edilib. 49. sual. Birinci Qoçaq Vaçaqandan fərqli olaraq Cavanşir. Aşağıdakı sülaləsinin nümayəndəsi idi. Cavanşir Mehranilər sülaləsinin nümayəndəsi idi. Xəzər hücumlarına qarşı mübarizə aparmışdı. Bəli, aparıb. Doğru cavab elə bu olacaq. Amit və Dizrav döyüşlərində iştirak etməyib, iri feodallara qarşı məzdəkilərlə eyni dövrdə mövcud olmuyordu. Bu söhbət 1. Qubaddan gedir. Sasani hökmdarı burada. Albaniya dövlətinin sonuncu hökmdarı o değildi. Onun qardaşı oğlu Varaz Tiridatdan gedir burada söhbət. Deməli 49'da doğru cavab B bəndi olacaq. 50. sualda uyğunluğu müəyyən edin. Yunan-İran müharibələri, Marafon döyüşü, Fermopil döyüşü. Yunan ordusunda Miltiad başçılıq edirdi, doğrudur. Əhəməni qoşunu məğlub edildi, doğrudur. Afina Dəniz İttifaqı məğlub oldu, yanlışdır. Afina Dəniz İttifaqı Plateya döyüşündən sonra meydana gəlmişdi, 479-dan sonra. Marafon döyüşü isə 490-cı ildə baş vermişdi eradan əvvəl. 1-ə AB. Termopil döyüşü eradan əvvəl 480-ci ildə baş verib. Sparta donanması bu dəniz döyüşü deyildi. Ona görə Sparta donanması deyə bilmərik. Əhəməni ordusunun qələbəsi ilə nəticələndi. Doğrudur. Orta Yunanıstan işğal edildi. Bəli, Spartalılar burada məğlub olurlar. Amma donanmaya aidiyyatı yoxdur. Hətta orada qalib gəlmişdir, qeyd edilir. 2-yə də BC olacaq. Deməli, 1-ə AB, 2-yə BC, D bəndi. Göstərilənlər nəticəsidir. Afinada demosun hakimiyyəti gücləndi. Yoxsullara dövlət vəzifələrinə görə əmək haqqı verməyə başladılar. Burada aydın məsələdir ki, söhbət Periklin strategliyi dövründən gedir. Cavab Y bəndi olacaq. Manna hökmdarı Ahşerinin Assuriyaya hücumuna şərait yaratdı. Ahşeri bildiyimiz kimi yeganə Manna hökmdarıdır ki, Assuriya üzərinə hücuma keçmişdi. Bu da onunla əlaqədardır ki, həmin dövrdə Kimeski Sak tayfaları Manna ərazisində məskunlaşırlar və Kimeski Skitlər də Türk tayfaları hesab edilir. Türk tayfalarıdır, ona görə də burada doğru cavab B bəndi olacaq. Türk tayfalarının Manna ərazisində məskunlaşması. Yəni o Türk tayfalarının gəlişi ilə Manna'da hərbi qüdrətini artırmışdı. Onlarla ittifaqa girərək. Əli üçüncü sual. Xronoloji ardıcıllığı müəyyən edin. Komendant idarə üsulunun ləğv edilməsi 1840. Şimali Azərbaycanda şəhər islahatının keçirilməsi 1878. Çar rejiminə qarşı Lənkəranda üsyanın baş verməsi 1831. Yelizavetpol quberniyasının yaradılması 1868. Deməli, birinci götürəcəyik 3. Sonra 1, 4, 2. 3, 1, 4, 2. 54. sual. Eyni dövrdə baş verən hadisələri müəyyən edin. Siklopik qalaların və ya müdafiə tikililərinin inşa edilməsi Son Tunç Erkən Dəmir dövrüdür. Azərbaycan tayfalarının Qədim Şərq ölkələrlə geniş ticarət əlaqələri saxlaması. Bu da Son Tunç Erkən Dəmir dövrüdür. 1-2 doğru cavab.
Xış əkinçiliyin tox əkinçiliyini əvəz etməsi erkən Tunç dövrü, insanların heyvanları əhəlləşdirməyi öyrənməsi mezolit dövründən başlayır, eneolit dövründə başa çatmışdı. Beşinci sual. Yunan şəhər dövlətləri arasında baş verən müharibənin nəticələri. Bir sıra polislərdə tiraniya yenidən bərqərar oldu, doğrudur. Demokratiya və aristokratiya tərəfdarları arasında siyasi mübarizə kəskinləşdi, doğrudur. Yunan şəhər dövlətlərinin süqutu başlandı, bu da doğrudur. Amma süqutu nə zamandır? Eradan əvvəl 338 Xeyronaya döyüşü. Amma Yunan şəhər dövlətləri arasında baş verən müharibə bu süqutun başlanması hesab edilir, tənəzzülün başlanması. Vahid Yunanistan dövləti parçalandı, ümumiyyətlə, vahid Yunanistan dövləti olmayıbdı qədim dövrdə. Roma Yunan şəhərlərinin işğalını başa çatdırdı. Burada xeyir götürə bilmərik, bu da sonraki dövrdə baş veribdir. 146-cı il aiddir, bu eradan əvvəl. 56. Azərbaycanda Azərbaycanın 5-ci əsr tarixi üçün səciyyəvidir. Şimalında Xristianlığın dövlət dini elan edilməsi. Xristianlıq 313-cü ildə Urna ayrımı vaxtında şimalda, Azərbaycan şimalında, yəni Albaniyada elan edildi. Ayrılın verəcək. Ərəb xilafətinin təşkilinə daxil olması bu 7-ci əsrdir. 7-ci əsrdən başlayaraq baş verir bu proses. Bərdə şəhərinin paytaxta çevrilməsi 2-ci Vasiyanın vaxtında doğrudur, hakimiyyətə gəldiyi 5-ci əsrin 40-cı illərinə aiddir. Haylandır Hunların hücumunun baş verməsi o da 2-ci Vasiyanın dövründə 462-ci ildə olubdur, doğrudur, 3-4. Bir müddət Sasani məzbanları tərəfindən idarə olunması doğrudur, 463-493-cü illərdə baş vermişdir, doğru cavab 3-4-5 olacaq. 57-ci sual. Uyğunluğu müəyyən edin. Yuli Sezar, Oktavian, Avqust, Mark Trajan. Parfiyanın paytaxtı Ktesifonu ələ keçirmişdi. Bu, Mark Trajana aiddir. Senat tərəfindən Princeps elan edilmişdi. Bu, Oktavian, Avqust aiddir. Eradan əvvəl 27-ci ildə. Bununla da Principat sistemi qurulmuşdu. Qaliyanın canişini təyin edilmişdi. Bu, Yuli Sezardır. Ələ. Tam hakimiyyəti ələ almamışdan əvvəl Qaliyanın canişini idi. Respublika ordusuna qalib gələrək Romanı ələ keçirmişdi. Bu da Yuli Sezara aiddir. Spartak üsyanının yatırılmasında iştirak etmişdi. Bu, Kras və Pompeya aiddir. Heç birinə aid deyil. Deməli, Yuli Sezara 1-ə aid olacaq SD, 2-ə aid olacaq B, 3-ə aid olacaq A. Mənbə sualı, situasiya sualı. Situasiyanı özünüz oxumusunuz, yəqin ki, aziz dinləyicilər. Mən burada sualların cavablarını vermək istəyərdim. 58-ci sualda mənbə və tarixi bilikləriniz əsasında hadisələrin hansı xəlifənin hakimiyyəti dövründə baş verdiyini qeyd edin, soruşur. Xəlifə mötəsim olmuşdu, təzə hakimiyyətə gəlmişdi, elə. Hakimiyyətə gələn kimdə bu tədbirləri görmüşdü. Sonra, mənbə əsasında xilafətin xürrəmlərə qalib gəlmək üçün gördüyü tədbirləri yazın. Bu da elə mənbənin içərisində verilibdir. Diqqətlə baxsaz, oxsaz görəcəksiniz. Deyir, bütün vəsaitini orduya yönəltdi, müharibə üçün hazırladı. Maliyyə, ərzaq, yem ehtiyatlarını, müharibənin ehtiyaclarına yönəltdi. Babəkə qarşı deyir, bütün qüvvələrini cəmləşdirdi, Bizansla müharibəni dayandırdı və bu da onun tədbirləridir, müharibə üçün gördüyü tədbirlər. Tarixi bilikləriniz əsasında Babəkin qoşunlarının ilk dəfə ağır məğlubiyyətə uğradığı döyüşü qeyd edin. Elə o da 833-cü ildə baş verən 2-ci Həmədan döyüşünü qeyd edə bilərik. Sağ olun uşaqlar, ümid edirəm. İzahlarımı beğenirsiniz.
Kiminsə nəsə təklifi, iradı, tənqidi varsa da videonun altında qeyd edə bilər. Sağ olun, hələlik.